Kəlmə Caz səhnəsinə mini komedi tamaşa gəlir. Qarşılayın Dadaşbala və Mirzağa. Kənddə sevgi mələyi. Alqışlarınızla. Mirala, bir qızı sevdim. Göz tanıq orada. Ay, beşli qanıq, əmrə qanıq. Məni tanıq etdi. Anası ölmüş. Vay, vay, vay. Mən ona ürəyimin qapılarını laxbalaq elədim. Sağ açmayaydın o qapıları. Açdım da neyliyim? Açmazdın da mıyız ağa? Açdım da neyliyim? Bütün günü baş beynimi aparmışsan. Beş içiyi danışır, içiyi danışır. Ağlayır, zırıldayır. Ne bileyim. Sen gelmişsen ben bir ayda özümde döyürüm. Gelmişsen ben bir ayda özümü hiç bilmirəm. Hardayım, ne inirəm, ne inirəm, ne inirəm. Sevme de ağa. Sevme yok he. Bu kız mənə edeyim be ağa. Biz ağa. Deyirəm sənə çox içmə də. Onda giz-giz danışsan ha. O əməl deyirəm, eləyib qalaq. Əşi əmələ cadiyə bildi, inanma, hələ şeylərə inanma ki nə. Necə inanmaya qalaq? Dəhşət deyəm. Mənə bax, sən bizə nə inə qalaq? Bəlkə sürüvü deyişəsən. Çıxadırsan papağı. Bir dənə. Neydi o? Dükkanın adı Rodriguez'dan. Bir dənə qəşən köynəy. Bir dənə də ki, it parça-parça eləmiş o cinsdən giyinirsən ayaq var. Gedirsən qızın qabağına. Yox, əmələ gəlməyəcək. Mən bilirəm neynəyəcəm. Atam, mən stilimi yox, kuruğumu deyişəcəm. Bax, mən sənə deyim də atam da. Ayıldım evcə, bax, belə söhbətlər gəldim, əsə ayıldım. Hollandiyə bilə tanmışam. Atam, eləmə. Yaxşı, mən dostlaşda tapıcam özüm şurada. Qəşək kuruqlar var orada, yaxşı qoşulursam bunlara. Mirzə ağa. Bütün həyatımı deyişmək, bəlkə yaxşı olar da mən. Atam. O qırıqlardan burada da var. Yox, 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 burada yoxdur. Oradakilər var, olmağına ye. Orada yaxşı qabiliyyətli qaşan uşaqlar var orada. Qaşan, özdə paratlar, zatlar olur orada, maraqlı ye. Əşi, mən sizi gəlməyəcə qayıb səncələ. Adam YouTube-da görmüşəm, yaxşı gedirlə, əylənirlə, özdə əsil uyan-uyan. Maraqlı olar da. Gələm də. Salam. Salam da görüşdük də bayaq. Salam. Mirza ağa. Yeri, sən kimsən, hə? Amma teatrda qovulublar, nə deyirsən, gəlib çıxıb parka. Mən sevgi mələyəm. Mən bütün sevənləri qovuşdururum. Yeri, get işinlə məşğul, sevgi mələyi. Sən nə olsa elə bir uzaq başı. Nə bilim, nə olar, ben onu bilmem. Mənə bax, sən ətəqə, dilənməyə gəlmirsənsə, Mirzə ağa bir maat verə ona çıxı. Məndə xırda yoxdur üstümdə. Ay, yox, hə, nə dilənmək. Mən sevgi mələyəm. Bütün sevənləri qovuşururum. Mənə bax, sən dəqiq, nə inirsən, sən... Mirzə ağa! Qaqaş, gəl bura. Hələ, bir dənə, ya. Əşi, bura gəl. Mənim yadıma düşdü. Mən bunu kinoda görmüşəm. Bu, müqəddəs sevgi mələyidir. Sevənləri qovuşdurur. Mən sənə deyim, bu sənə şüfəll eləyəcək. Oradan, mənə bax, atan. Can! Qulaq as mənə. Sən deyirsən, sevənləri qovuşdurursan, hə? Necə qovuşdursan bu sevənləri? Mən bütün sevənləri boğumla vururum. Kim o biri ilə göz-gözə gəlirsə, avtomatik olaraq sevgili olur. Doğrudan deyirsən. Bəli. Atan, bilirəm, sən pulcaz götürən döysən, şuvalarda yaxşı 300 torpağın var yolun qırağında. Çıxarışla. Mənə bax. Qiymətləri bilirsən orada. O, mənə söz verməmişdi. Ağda, sən deyən bir dağda, sənin mənə işim sənə... Vacib döv ki, qulaq az. Sən indi mənim işimə həll eləsən, o torpağı keçirdəm, avtomatik sənəsə adı var. Özdə padabiyyəkdir ya. Yox, yox, yox. Qulaq az mənə. Keçirdirəm, mənə işimə həll elə verəm sənə. Yox. Mən sevənləri təmənnasız qovuşdururam. Sağ ol sənə. Bələk Allah sənə. Halal olsun. Halal olsun sənə. Halal olsun sənə. Mənə bax, tələsməyəsən. Yox, yox, hələ bax. Oxu, bir dən vur onu da, yaxşı, oxu. Yaxşı, vururum. Oldu. Sən şeylə də deyəmə, deyəmə, şeylə. Telefonum da qaldı, orda ayıbıyor, bəni şeyləyərəm. Alo. Neysə, bəhanə edəm. Rübabə. Zırıldama, sən Allah zırıldama. Rübi. Gəli bulan, sən qulaq az. Ay, qız ağzını da aşını bilgilən. Rəddən uyan, ha. Bir dəqiq deyəndə sən... Bunu təzə öyrənmişsən, ha, deyəsən bunu. Ha, bir daha deyəndə elə başlamışsan, ağzıvı açmışsan, ey bələ, bələ. Heç bizim kuruqda elə söhüşlər. Yoxdur, yoxdur. Bir deyəndə, mən barışmaq üçün yıxmamışam sənə. Gəl bir dənə, gəl bura görək, bir dənə, bir iki dənə əşyan qalıb məndə. Hə, gəl, onları verim sənə, çıxaq sən ki, səndə, mən ki, məndə. Dadaş falan ki, dadaş falan. Mən ki, deyməyim, qaqaş. Hə, yaxşı, gəl, parkdayam da, burada parkdayam, şəkiyirdə. Hə,
Ben patrukonla salkınan da gelmeyecek patruko be patruko mu geldi? Gelsin gelsin. Gel. Gözlerim gel. Mirzağa. Patruko size gelir. Hoppa Mirzağa. Gel bırak. Sen nece sırtık adamsın ha? Ha sana kardeşim burada taleye hellolunur. Gelecek ailesi dağılır burada. Sen ki... Eşi seninle yattığında yıkı gördüm. Ben hele yakışı hele bilet almışam ondan diye. Yeri cehennem olur yanım. Yanım da buradadır. Zehlesi gedirsen lan Ruban. Böyle diyan ve biz ağaçtık. Yok. Yeri cehennem ol git ya o yanda. Gelsin indi şey diyeceğim, diyeceğim sen çağırırım sen. Bana bak sen de gelen kimi. Klor satıram, klor. Klor. Klor satıram, klor. Ana bu klor oradan geldi. Dedim bu yolu düzeldim de. Klor satan bəxtiyar gelir, həmişe bu yolla gez. Klor satıram, klor. Atam istemedi. Klor ikinci el. Tabandaşları, ağzıqın et dermanı, milçey dermanı. Boş, katıq bankalar istiyorsan? Ay kardeş, yeri geç sana başvurunlara. Mən kızdan görüşüm var burada, kurban alırım sana yeri. Katıq bankaları, boş. Sen ol, bu dağı kesildiysem sana katıq bankasına. Mayasız koyacağım sana katıq eliysem, yeri atla burada. Klor var, klor. İkinci el tabandaşları, klor. Klor. Hazırsan. Ben sana demişim ki, sen bilirsen ki, ben bu oğlandan zehlem gelir. Ömür boyu da görüşe gelen de beni de özümden yaparsan. Geç gör ne dersen, yaxşı, tez olur az. Neydi ay? Neyse. Ribabe. Ne çağırmışsan beni bura? Hiç bilmirəm necə başlayayım, haradan başlayayım. Vır geçsin. Ali Berkeyim. Ana vır geçsin de. Mirzağa. Uyu. Hayatım. Sen onu zibliyi sıktın. Mirzağa. Nezaket sen neylirsen. Neylirsen lan. Mirza... O benim sevgilim diye. Allah sen değil sanmadın düz burada. Burada. Burada mı? Ne oldu? Nezaket. Kızsın sen. Nazıçkam. Sen yok ya. Ala. Ala dadaş bulan da sen. Ha. Dadaş bulan gel. Geldi patrokası geldi. Oku git burada oku da git. Ala alemdeki birbirine. Ala bu şov garibi düz vır giden de. Alemdeki birbirine. Ne oldu? Mirzağa. Ne indi sana? Ne? Hayatım. Gedeyim bize. Ana gizleme ne dersin sana sana? Onda sözü gedeyim. Ana. Sen gedeyim. Ay gizleme. Ay. Sevgim beni insan desen düz vur daha bunu da. Oy öpün. Öpün bir tane öpün Mirza. Oraya gittim. Ne indi sana? Neyse. Neyse. Sen, sen, sen. Kime deydi? Git sen de sana. Sen dostu gel bize ya. Kime deydi uşaklar? Kime deydi? Kime deydi? Hiç kime deymiş. Sen, senin oku bu dağın. Bana bak. Mirza ağa. Mirza ağa yakışık tanıdık. Ola diyor. Miri, klorlarım var. Mirza ağa. Miriş. Ola senin Mirza ağa. Oku bu dağın. Senin. Ver girin. Mirza ağa. Senin. Aşkım. Neyle dur? Vırdı. Vırdım kaçın. Kaçın ana! Hani düştü yine? Tabandaşı satan. Ne diyorsun o? Senin kralın var. Ne diyorsun? Ne diyorsun? Ne diyorsun? Ne diyorsun? Ne diyorsun?